Həyat yoldaşı tərəfindən xəyanət edilən qadınların əksəriyyəti kökəlir. Bunun səbəbini endokrinoloq Lalə Alcan Səhiyyə televiziyasına müsahibəsində açıqlayıb. Təkcə kökəlmir ki, arıqlayan da olur, amma hormonal problemləri mütləq şəkildə yaranır. Xəyanətə uğrayıb stresə məruz qalan qadınlardan söhbət gedir. Yəni, bəzi qadınlar var ki, onu önəmsəmirlər də var, ətrafımızda elə qadınlar da var. Söhbət xəyanətdən getmir, yəni söhbət icraatdan getmir. Söhbət bilirsiniz nədən gedir? Yəni, məncə, mənim fikrimcə bir qadın olaraq mən düşünürəm ki, yəni sevdiyin şəxs, ya 5 dəqiqədən, 10 dəqiqədən söhbət getmir. Yəni, deyir, önəmsiz bir gün idi və ya önəmsiz bir ilişki idi. Kişilərin axı, belə deyir, bir bəhanəsi var da. Məhz başqasını arzulaması da qadına ən çox təsir eləyən odur. Niyə? Birincisi, xəyanət elə bir şey. Deyə bilərsiniz ki, çox şeydən stresə uğrayır da. Məsələn, qəza görür, stresə uğrayır və ya itirir. Amma o bir müvəqqəti stresdir. Bilirsiniz necə? Qəzanı gördü, bir gün, iki gün o qəzanın stresi ilə yaşayır, sonra onu unudur. Amma xəyanət elə bir şeydir ki, onu qadın unutmur. Və xroniki olaraq bir il, iki il davam edən o stres də onu yaşayır. Stres fonunda da kortizol yüksəlir. Qanda hər zaman kortizol yüksəkdir. Doktor eyni zamanda ev xanımlarının fiziki sağlamlıqlarına az diqqət yetirməsindən də şikayətlənib. Evdar xanım vaxtım yoxdur deyəndə, yəni əsəbləşirəm. Necə mən çatdırıram? İşimə də gərəm, uşağımı da məktəbə aparam, idmanımı deyirəm. Siz necə çatdırmısınız? Deməli, düzgün bölüşdürmürsünüz saatınızı. 24 saatınızı düzgün bölüşdür. İkincisi, evdar xanım niyə kökəlir? Məsələn, deyir, heç nə yemirəm. Doğrudan da baxanda, süfrəyə oturanda o heç nə yemir. Amma gün içində bütün günü atışdırır. Yeməyin dadına baxanda, ətin bir hissəsini qırıb qoyursa ağzına ki, bişib-bişməyib. Noxud qaynadanda noxuddan bir iki dənə atırsa ağzına ki, bişib-bişməyib. Və ya düyünü bişirəndə hər şeydən atışdırır. Sonunda, günün sonunda da heç bir şey yeməmiş kimi olur, amma kökəlir. Amma o xəstələrə deyirəm ki, bax, ağzına qoyduğun bir yudum suyu belə yaz. Yazanda bir gəlir, hesablayırıq, gəlir 5-6 min kalorini sadəcə atışdırmaqla alıb. Gün ərzində deyil, bir saat içində 10 min addım atan insanın artıq çəkib problemi olmaz deyə Lalə Alcan fikrini tamamlayıb.